Herkese salam. Eğer siz de ders okuyarken veya ders öğrenirken öğrendiğiniz tez yadınızdan çıkırsa, demeli bu video tam sizin üçündür. Bugün size izah edeceğim metod vasitəsilə bir mətni okuyup bitirdikdən sonra okuduğunuzu daha yaxşı hatırlayacaksınız. Video keçməmişdən əvvəl demək istəyirəm ki, bu tip videolar üçün kanala abunə ola bilərsiniz. İndi isə keçək videoya. Tutaq ki, siz bir mətni öyrənmək istəyirsiniz, bu mətni bir veya bir neçə dəfə okuyursunuz. Daha sonra isə özünüz üçün bu məlumatlardan suallar hazırlayın. Özünüz o suala bir neçə cavab variantı əlavə edin. Belə etdiyiniz zaman o suallara cavab verdikcə oxuduğunuz daha da yaxşı yadda qalacaq. Nümunə üçün bir mətn hazırlamışam, gəlin o mətnə nəzər salaq. Azərbaycan Respublikası 1991-ci il 18 oktyabrda müstəqillik əldə etmişdir. Ölkəmizin paytaxtı Bakı şəhəridir. İndi isə bu mətndən sual hazırlayaq. Azərbaycan Respublikası hansı tarixdə müstəqillik əldə etmişdi? A variantı 1992-ci il 14 aprel, B variantı 1991-ci il 18 oktyabr, C variantı 1991-ci il 27 mart. Düzgün cavab B variantı 1991-ci il 18 oktyabr. Bu sualı özünüz hazırladığınız üçün və variantların arasında düzgün cavabı da əlavə etmişsiniz deyə artıq düzgün cavabı bilirsiniz. Həm də sualı hazırlamamışdan əvvəl də mətni oxumuşdur. Bu testi də həll edərkən artıq sizin öyrəndiyiniz məlumat yadınızda daha yaxşı qalacaq. Bu metod barədə nə düşünürsünüz? Fikirlərinizi şərh bölümündə yaza bilərsiniz. Videonu bəyəndinizsə və faydalı olduysa like düyməsini klik etməyi və kanala abunə olmağı unutmayın. Sağ olun, gələn videolarda görüşənə dək.